Azərbaycan-Türkiyə münasibətlərində indi elə bir amillər artıq özünü biruza verir ki, onlar beynalaxq münasibətlərə sirayət eləyir və eləcə də bizim bölgəmizdəki proseslərə təsirlər göstərir və Dünya Birliyi tərəfindən də qarşılanır. Və əlbəttə ki, burada ən böyük bizim nailiyyətimiz ondan ibarətdir ki, biz qarşılıqlı anlaşma səviyyəsində münasibətlərimizi qurmuşuq və dövlət rəhbərlərimiz, siyasi qüvvələrimiz, partiyalarımız və toplumlarımız onlar həqiqətən də qarşılıqlı dialoqu dialoqu e, uğurla davam etdirirlər. Əgər Azərbaycan-Türkiyə münasibətlərini bir fərqli dövrlərə ayırarıqsa, məncə Qarabağ zəfərindən sonra Azərbaycan-Türkiyə münasibətləri yeni bir dövrə keçdi. Belə ki, iki dövlət arasındakı siyasətlə bir yerdə iki dövlətin uzun illərdir izlədiyi siyasətin Qarabağ meyvəsi oldu və həm dünyaya, həm regiona onu göstərdilər ki, Türkiyə-Azərbaycan olaraq bizim əməkdaşlığımız bir qarşına bir hədəf qoyduğu zaman onu bacarır və e, Qarabağ zəfəri ilə də bunu göstərmiş oldular və eyni zamanda Qarabağ zəfəri ilə bir yerdə məncə Türkiyə-Azərbaycan bunu göstərdi ki, biz e, Hiç kime karşı mübarizə aparmırıq veya hiç kime hedef almırıq, Adalet uğrunda mübarizə yaparız. Karabağ zaferi bizim 30 senedir beklediğimiz bir zaferdi. Karabağ zaferini emin olunuz ki, sadece Azerbaycan'da yaşayan Azerbaycan Türkleri değil, her bir Anadolu evladı, Türkiye'de yaşayan her bir insan Karabağ zaferini dört gözle bekliyordu ve. Ee, hiç Azerbaycan'ı ömründe görmemiş, Azerbaycan'a hiç gitmemiş, Anadolu'nun bir köyünde, bir camide namaz kılarken e, Karabağ zaferi için dua eden insanlar tanıyorum ben. İşte bu kardeşlik böyle bir şeydir ve bu dualar kabul olundu. Düşünüyorum ki bu festival Azerbaycan tarihinde artık bir iz koydu. Sadece bir statistikanı ben geydirdim ki bütün bu dört gün arzında bizim 300 minindən çox izləyicimiz, yəni ziyarətçimiz oldu. Hesab edirəm ki, nəinki Azərbaycan region çapında bu bir mənalı artıq bir rekorddur. Eyni zamanda bu çox vacib məqamdır. Biz Azərbaycan-Türkiyə qardaşlığının, dostluğunun, müttəfiqliyinin bir daha təzahürünün şahidi olduq. Şuşanın xüsusi təyinatlı qüvələrimizlə Quru qoşunlarımızla qarşılıqlı əlaqədə fəaliyyətlə aşağıdan azad olunması, keçilməz ohaniyan səddinin, yəni 30 illik müdafiə xəttinin Azərbaycan ordusunun keçməsi bu Azərbaycan xalqının milli tarixi kökü üstündə qurulmuş bir ordusuydu. Bu gün də texnotestdə bizə bir bir tədbir kimi deyil, bir strateji bir tapşırıq verildi. Bütün o çıxışlar bizi gələcəyə köklədi. E, tək millət, iki dövlət e, statusunun artıq perçinləşmiş halıdır. Şuşa bəyanatması Bunu şöyle algılamamız lazım. Azerbaycan'a yapılacak bir saldırı Türkiye'ye yapılmış sayılmaktadır. Türkiye'ye yapılacak bir saldırı da Azerbaycan'a yapılmış sayılacaktır. Bunun başka bir özeti yoktur aslında. Özet budur. E i̇nşallah daha da iyiye doğru bundan gideceğini özellikle düşünüyorum.